cənab prezidentlikdir. Yəni bizim gücümüzün, əhalinin gücünün. Ancaq belə. Bizim dövlətimiz, hökumətimiz. Başqa özümüz, öz millətimiz. Millətimiz həll eləyə bilər. Bir olmalı. Çəkici bir yerə vurmalıdır. Onda bir şey alınır. Ancaq özümüz. Kim həll eləyə bilər? Kimlər bu qurğunu qurubsa? Xainlər də. Necə satıblar, özləri də geri almalıdır. Ara yerdə saldatda əskərlər nə qədər şəhid verirlər. Onlar hamısı əfsanədə boş qanlar daxıdılır. Bunu Rusiya həll eləyə bilər, yəqin ki. Rusiyanın əlindədir. Millət. Allahın köməkliyi ilə bizim prezident həll edəcək, inşallah.